Günortanız xeyir. Ayrı 24-ün canlı efirinə xoş gəlmisiniz. İş vaxtı proqramının həftə sonuna olan buraxılışını təqdim edirik. Gündəmimiz zəngindir. Təhlil tələb edən məsələlər barədə ekspertlər danışacaq. Bəli, biz də çalışdığımız qədər gündəmin sosial və siyasi mövzularını masaya yatıracağıq və sizin üçün qaranlıq qalan suallara aydınlıq gətirəcəyik. İlk olaraq anonsları diqqətinizə çatdıraq. Birinci Qarabağ müharibəsi zamanı itkin düşmüş 7 şəxsin meyiti Azərbaycana təhvil verilib. Dövlət komissiyası bu açıqlama ilə çıxış edib. Fevralın 15-dən artıq Bakı, Sumqayıt və Abşeronda yerləşən məktəblərdə növbəti dəfə əyani tədrisin bərpasına start verilib. Məktəblər bu prosesə necə hazırlaşıb, bu istiqamətdə də danışacaq. Dünya bazarında Azərlight markalı neftin qiyməti artıb, qiymət 63 dollara yaxınlaşır. Və son olaraq, COVID-19 peyvəndi niyə tərəddüd və qorxu yaradır? Psixoloqla bu mövzunu müzakirə edəcəyik, odur ki, gözünüz bizdə olsun, başlayıraq. İlk olaraq, saatın əsas xəbərlərini diqqətinizə çatdıracaq. Fevralın 12-sində Azərbaycan Respublikasının Hərbi Prokurorluğunun, Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin nümayəndələrinin iştirakı və Beynəlxalq Qızılxaç Komitəsinin vasitəçiliyi ilə Dövlət Komissiyasının həyata keçirildiyi tədbirlər nəticəsində 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş Azərbaycan Respublikasının vətəndaşlarına aid olduğu güman edilən 7 meyitin qalıqlarını erməni tərəfi Şuşa şəhərinin yaxınlığında təhvil verilib. Daha doğrusu hazırda həmin meyitlərin qalıqlarının eyniləşdirilməsi məqsədilə aparılan təxirəsalınmaz zəruri prosedurlar bitdikdən sonra meyitlər ailə üzvlərinə veriləcək. Və növbəti xəbəri diqqətinizə çatdırmaq istəyirik. Türkiyədən dəvət olunmuş mütəxəssislər təlimlərə başlayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Nazirliyin psixoloqları və Türkiyədən dəvət olunmuş mütəxəssislər arasında təcrübə mübadiləsi də aparılır. Həmçinin fevralın 12-sindən etibarən posttravmatik stres pozuntusunun müalicəsində effektiv terapiya metodları mövzusunda da təlimlərə başlanılır. Təlimlərdə vətən müharibəsi iştirakçıları, qazilər, o cümlədən doğmalarını itirmiş şəhid ailəsi üzvləri, erməni terrorundan zərər görmüş vətəndaşlarımızla aparılan terapevtik seansların nəticələri barədə müzakirələr aparılır. Müharibənin mənfi fəsadlarının qısa müddətdə aradan qaldırılması üsulları təhlil olunur. Təlimlərin bir ay müddətində keçirilməsi planlaşdırılıb. Pakistanda 45 dövlətin iştirakı ilə hərbi dəniz təlimləri keçirilir. Sülh naminə birlikdə şüarı ilə bir həftə davam edəcək proses dənizdəki təhlükəsizlik və sabitlik naminə ölkələr arasında hərbi əməkdaşlığın gücləndirilməsi, dəniz quldurlarına qarşı birgə mübarizə, sularda axtarış xilas etmə əməliyyatlarının aparılmasına dair ortaq təcrübə mübadiləsinin aparılmasına yönəlib, Azərbaycan hərbi dəniz qüvvələrinin zabitləri isə təlimdə müşahidəçi qismində iştirak edirlər. Ağ Evin mətbuat katibi hazır ki, Birləşmiş Ştatlar Administrasiyasının Kubada yerləşən Guantanamo bazasındakı xüsusi həbsxananı bağlamaqla bağlı öhdəliyini təsdiqləyib. Ancaq məsələnin müxtəlif qurumlar tərəfindən də müzakirəsi davam etdirilir. Qeyd edək ki, Guantanamo həbsxanası 2002 ilin yanvarında Birləşmiş Ştatların o vaxtki prezidenti George Bush administrasiyasının terrorçuluğa qarşı proqramı çərçivəsində xüsusi təhlükəli cinayətkarların saxlanılması məqsədilə yaradılıb. Birləşmiş Ştatların 44-cü prezidenti Barack Obama son nəticədə müəssisənin bağlanması haqqında fərman imzalayıb. Ancaq bu qərar onun xələfi Donald Trump tərəfindən ləğv olunub. Günün əsas xəbərləri ilə davam edirik. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan 26 ölkəyə yeni səfirlər təyin edilməsi ilə bağlı qərar imzalayıb. Bununla əlaqədar Türkiyənin 4 beynəlxalq təşkilatdakı daimi nümayəndəsi və 22 ölkədəki səfiri geri çağırılıb. Üzbəkistan, Tacikistan, Əfqanistan, Kuba, Yəmən, Almaniya və s. ölkələrə təyin olunan yeni səfirlər arasında Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyinin rəhbəri Mehmet Güllüoğlunun adı da var. Çin koronavirusa erkən yoluxma haqqında fərdiləşdirilmiş informasiyanı Dünya Səhiyyə Təşkilatının Wuhanda işləmiş ekspertlərinə verməkdən imtina edib. Dünya Səhiyyə Təşkilatının komandası üzvlərinin sözlərinə görə Çin hakimiyyəti və alimləri olaraq şəxsi tədqiqatları verib, bu halda Çin tərəfi əmin edib ki, virusun aşkarlanmasından daha əvvəl aylarla Wuhanda COVID-19-a yoluxma halları qeydə alınmayıb. Ancaq Dünya Səhiyyə Təşkilatının ekspertlərinə bu tədqiqatların əsasını təşkil edən virusun Çində nə qədər tez və intensiv yayılmağa başladığını əks etdirən məlumatlarla tanış olmağa imkan verilməyib. Qeyd edilir ki, Çinin Milli Səhiyyə Komissiyası və Xarici İşlər Nazirliyi bu informasiyanı şərh etmək xahişinə cavab verməyib.
İtaliya Nazirlər Şurası koronavirus və onun yeni növlərinin yayılmasından əlaqədar məhdudlaşdırıcı tədbirlərin sərtləşdirilməsinə qərar verib. İtaliyada regionlar arası səyahət qadağasının 25 fevrala qədər uzadıldığını istifaya gedən baş nazir Giuseppe Conte elan edib. Bundan əlavə regionlarda restoran və muzeylər də bağlanacaq. Moskvada kəskin hava şəraitinin əlaqədar hava limanlarında 30-dan çox reys təxirə salınıb. Ötən gün Rusiya paytaxtında rekord həddə qar yağıb. Qarın bugün ərzində də yağması planlaşdırılır. Elə bununla əlaqədar olaraq Domodedovo hava limanından 22, Şeremetyevadan 7, Vnukovada isə 5 reys təxirə salınıb. London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2021-ci ilin aprel müqaviləsinin dəyəri 2,11% artaraq 1 barelə görə $62.43 təşkil edib. New Yorkun NYMEX əmtəə birjasında bu ilin martında ixrac etməklə Qərbi Texas markalı neftin 1 barelinin qiyməti 1,23% artaraq $59.47-ə satılıb. Ölkə iqtisadiyyatından xəbər verəcəyik. 2021-ci ilin yanvarında Azərbaycanda pərakəndə ticarət şəbəkəsində istehlakçılara 3,2 milyard manatlıq, o cümlədən 1,7 milyard manatlıq ərzaq məhsulları, içkilər və tütün məmulatları, 1,5 milyard manatlıq qeyri-ərzaq malları satılıb və 2020-ci ilin yanvar ayı ilə müqayisədə pərakəndə ticarət dövriyyəsi real ifadədə 1,4%, o cümlədən qeyri-ərzaq malları üzrə 4,8% azalma var. Ərzaq məhsulları, içkiləri və tütün məmulatları isə 1,8% artıb. Bugün ümumtəhsil müəssisələrinə direktorların işə qəbul üzrə müsabiqəyə elektron sənəd qəbulu başa çatır. Təhsil Nazirliyindən verilən məlumata görə müsabiqədə iştirak etmək istəyən namizədlər fevralın 13 saat 23:59-a dək müvafiq məlumatları daxil edərək tələb olunan sənədləri yüklədikdən və vakant yerləri seçdikdən sonra ərizələrini təsdiq etməlidirlər. Ümumi təhsil müəssisələrinə direktorların işə qəbulu müsabiqəsinə 623 vakant yer çıxarılacaq. Və artıq fevralın 1-dən başlayan Qarsa keçirilən qış 2021 təlimi ilə bağlı növbəti görüntülərimiz var. Diqqətinizə çatdırım ki, təlim fevralın 1-dən başladı və fevralın 12-sinə kimi davam etdi və bu təlim çərçivəsində təlimin yekun mərhələsini izləmək üçün Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'ın dəvəti ilə Azərbaycanın Milli Müdafiə Naziri Zakir Həsənov da Qarsa getdilər və son yekun mərhələni iki nazir birlikdə izlədi və indi təlimdən geri görüntüləri ekranlara təqdim edirik və qeyd edək ki, hərbi ekspertlər Qarsda keçirilən təlimləri çox müsbət qiymətləndirirlər. Bizim studiyamızda şəxlə ilə verilişlərimizdə də qonaqlarımız olurdu. Onlar qeyd edirlər ki, bunun həm hərbi mənası var, həm siyasi mənası var və bəziləri bunu Ermənistan tərəfdə xüsusilə bunu özlərinə təhdid hesab edirlər. Amma bizim ekspertlər bunu belə dəyərləndirdilər ki, Azərbaycanla Türkiyə arasında həmişə hərbi təlimlər keçirilib. Bu ilk deyil. Müdafiə sənayesi sahəsində bizim əməkdaşlığımız bundan sonra da davam edəcək və bu regionda sülhə təhlükəsizliyə hesablanan təlimlərdə indi möhtəşəm görüntülərdə ekranlarda görürük. Bəli, əslində bu kadrlardan biz elə 12 gün ərzində izlədik. Çox ağır bir şəraitdə bu təlimlər həyata keçirilirdi. Ağır qış şəraitdə. Qış rejim olaraq, mövsüm olaraq çox ağır şəraitdə baş tuturdu və bu hər iki ölkənin silahlı qüvvələrinin hər cür şəraitə, müharibə şəraitində hər cür vəziyyətə hazır olmağını göstəricisi. Sən az əvvəl bunun siyasi baxımından vurğuladın. Təbii ki, əslində bu təlimlər başlayanda ilk narahat olan elə Ermənistan idi. Əslində bu birlik, hansı ki və son yekun mərhələdə də iki ölkə naziri birlikdə çıxış etdi və bildirdi ki, artıq təhdidlərin forması dəyişir və biz bu təhdidlərə hazır olmalıyıq. Düşünürəm ki, bu birgə təlim iki ölkənin birliyini, qardaşlığını və gücünü dünyaya göstərən bir mesaj idi həm də. Siyasi, güclü bir mesaj idi. Bundan sonra da bizim əməkdaşlıqlarımız müxtəlif sferada olduğu kimi müdafiə sənayesi sahəsinə də davam eləyəcək. Ən maraqlı məqam isə biz bundan sonra bu sahədə yeni silahların istehsalı sahəsində də Azərbaycanla Türkiyənin yüksək əməkdaşlığını görəcəyik, şahidi olacaq. Qars təlimlərindən yeni görüntülər gəlmişdi, biz onları sizə təqdim elədik. İş vaxtı proqramı öz işinə davam edir. İpoteka və Kredit Zəmanət Fondu rəsmi internet səhifəsində yaşayış sahələrinin satmaq öhdəli ilə kirayə verilməsi mexanizmi üzrə yeni kirayə kalkulyatorunun vətəndaşların istifadəsinə verilməsi qərarına gəlib. Kalkulyator artıq istifadədir. Bu barədə fonddan məlumat verilib. Mövzu ilə bağlı qurumun mətbuat xidmətinin rəhbəri Yeganə Ramazanovanın açıqlaması var. İzləyək.
Yeni kalkulyator kirayə mexanizmi çərçivəsində mənzil sahibi olmaq istəyən vətəndaşlara sərbəst şəkildə ödəmə qabiliyyətlərini əvvəlcədən müəyyənləşdirməyə imkan verəcək. Kalkulyatordan istifadə etməklə mövcud mənzillərin ünvanı, otaq sayı və sahəsi, habelə müqavilə müddətinə uyğun, aylıq ödəniş və qabaqcadan ödəniş barədə məlumat əldə etmək mümkündür. Fond hazırda satmaq öhdəliyi ilə kirayə mexanizmi üzrə mənzillərin rəsmiləşdirilməsi və təhvil prosesini də davam etdirir. Ötən müddət ərzində mexanizm çərçivəsində 545 mənzil rəsmiləşdirilərək kirayəçilərin istifadəsinə verilib. Vətəndaşların tələbi nəzərə alınmaqla fond mütəmadi olaraq kirayə mənzillərin siyahısını genişləndirir. Qeyd edək ki, sənədlər fonda təqdim edildikdən sonra ən qısa vaxtda 3 iş günü ərzində müraciətə baxılması, müvafiq qərarın qəbul edilməsi, kirayə müqaviləsinin rəsmiləşdirilməsi və mənzilin vətəndaşlara təhvil verilməsi həyata keçirilir. Əslində bu kifayət qədər uğurlu bir layihə idi və çox vətəndaş bunu gözləyirdi satmaq öhdəliyi ilə evlərin kirayə verilməsi məsələsini. Çünki məlum məsələ ipotekala ev götürülsə belə faizlər adi vətəndaşlar üçün çox yüksək olduğundan bundan hər kəs təmin oluna bilmirdi. Və bu layihənin istifadəyə verilməsindən sonra təbii ki, qiymətləri ilk olaraq vətəndaş çox da müsbət qarşılamadı, amma bazarı bilən bir insan, xüsusən mənzil bazarını, təbii ki, qiymətlərin əvvəlkilərlə müqayisədə daha sərfəli olduğunu şahid oldular və ona görə ətrafında da kifayət qədər insan var ki, vaxt gözləyirdi ki, nə vaxt başlanılacaq və müraciətlər aparılacaq ki, müraciət olunacaq ki, evlər təmin olsun. Bu sistemdən yararlana biləcəklər. Xüsusilə sən qeyd etdiyin kimi ipotekalı evlərlə bağlı çox suallar var vətəndaşlarda. Mənim bildiyim qədərilə əmanət tikinti bir mexanizmi də işə düşməlidir. Bu da deyilənə görə bir çox kateqoriyadan olan insanlara şamil oluna bilər. Bu istiqamətdə işlər həyata keçirilir. Hər kəs evlə təmin olunsun. Yəni, vacib bir məsələdir. Xüsusən də gənc ailələr üçün bu sərfəli hesab etmək olar. Vacib sosial bir məsələdir. Kifayət qədər. Və biz digər bir sosial xəbərə keçəcəyik. Məlum məsələ artıq bir neçə gündür bu xəbərimiz sizə anonsunu veririk. Bir neçə ölkədə, 40-dan çox ölkədə quş qripi ilə bağlı təhdidlər yayılır və Azərbaycanda da müvafiq qurum bu istiqamətdə nəzarət tədbirlərini daha da gücləndirilib. Söhbət Qida Təhlükəsizliyi Agentliyindən gedir. Belə ki, quş qripinə görə daha iki ölkədən Azərbaycana quş əti idxalı dayandırılıb. Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə Şimal-Şərqi İngiltərə və Bolqarıstan Respublikasının Pleven inzibati ərazi vahidlərində yüksək patogen quş qripi xəstəliyi qeyd alınıb. Qurumdan qeyd edilir ki, bu ərazi vahidlərindən bütün növ diri quş və quşçuluq məhsullarının idxalına müvəqqəti məhdudiyyət tətbiq olunub. Agentliyin mətbuat katibi Aysel Fərziyevanın açıqlamasını indi ekranlara gətiririk. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən başqa ölkələrdən Respublikamızın ərazisinə keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə zəruri tədbirlər həyata keçirilir və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının mütəmadi olaraq məlumatları daxil olur. Həmin məlumatlar əsasında dünyadakı epizotik vəziyyət nəzərə alınır və buna müvafiq tədbirlər görülür. Bu dəfə daxil olan məlumatlara əsasən İngiltərənin Şimal-Şərqi İngiltərə və Bolqarıstan Respublikasının Pleven inzibati ərazi vahidlərində yüksək patogen quş qripi xəstəliyi qeydə alınıb. Bununla əlaqədar olaraq İngiltərənin Şimal-Şərqi İngiltərə və Bolqarıstanın qeyd etdiyim inzibati ərazi vahidlərindən bütün növ diri quş və quşçuluq məhsullarının idxalına müvəqqəti olaraq məhdudiyyət tətbiq edilib. Eyni zamanda nəzarət tədbirlərinin gücləndirilməsi üçün sözü gedən ərazilərdən, yəni İngiltərə və Bolqarıstan Respublikasından gələn, yaxud da bu ölkələr ərazisindən tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq zəruri tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət olunub. Bəli, biz verilişimizə, canlı efirimizə davam edirik. Çəhla, xatırlayırsansa, pandemiya hələ təzə meydana gələndə və ölkəyə idxal olunanda ən çox narahat edici məqamlardan və vətəndaşlarda sual yaradan məqamlardan biri idi ki, təcili tibbi yardım bu vəziyyətə necə tab gətirəcək? Çağırışların sayində kəskin artım var idi və verilişlərimizdə də biz bunu həkimlərlə müzakirə edirdik. Təkcə koronavirusa görə yox, digər səbəblərdən də zəng edənlər cavab ala bilmirlər, yaxud siyahıya yazılırdılar və bilirsən ki, təcili əgər sənin müdaxiləyə və tibbi müdaxiləyə ehtiyacın varsa, bunu gözləmək mümkün deyil. Vəziyyət çox pis idi. İndi deyilənə görə və bizdə olan məlumata görə
bu çağırışlardakı kəskin artım artıq yoxdur, hətta kəskin azalma baş verir. Əslində, həm ölkənin koronavirus mənzərəsinə nəzər yetirdikdə, indiki məqamda da yoluxma sayı kifayət qədər azalıb və biz aktiv xəstələrin sayına baxdıqda, bir ay əvvələ müqayisə etdikdə 10 min üzərində idi aktiv xəstə sayı, hazırda isə 2000-dən aşağıdır ki, bu da qarşıya qoyulan məqsədə çatmaq deməkdir. Amma bu əvvəlki vaxta qayıtsaq, 4000-i, 5000-i, 6000-i gördükdə, yəni hər kəs tədirgin idi və hər kəs adi bir öskürəklə, bir qızdırma ilə müraciət edirdi. Və amma təəssüf ki, necə ki, həmin dövrdə müəyyən sahələrdə çətinlik yarandı, xüsusən də səhiyyə sahəsində, biz onu elə təcili tibbi yardımda da gördük ki, qaldıra bilmirdi. Hətta təcili tibbi yardım işçiləri deyirdilər ki, sən dediyin məsələ, heç bir simptomu olmayan belə zəng edirdi, hətta adi narahatlığını ifadə eləmək üçün zəng edirdi və bildiyim qədərilə təxminən zəng edənlərin 60-70% koronavirusa görə müraciət edirdilər, çağırış edirdilər. İndiki vəziyyət bizə maraqlıdır. Gəl elə bunu da müzakirə edək. Çünki studiyamızın qonağı da var. Bakı Şəhəri Təcili Yardım Operativ və Əməliyyat İşləri üzrə baş həkimin müavini Nuridə Fərzəliyeva qonağımızdır. Mövzunu onunla davam edirəcəyik. Baş gəlmişsiniz, Nuridə xanım. Çox sağ olun. Nuridə xanım, pandemiyanın kəskin artım dövrü idi və siz bizim verilişlərimizin birində qonaq olmuşdunuz. Mən xatırlayıram ki, o vaxt vəziyyət çox kritik idi. İndi necədir? Deyilir ki, kəskin azalma var. Həqiqətən mi elədir? Əvvəla hamını salamlayıram. Siz düzgün qeyd etdiniz. Pandemiyanın başlandığı ilk aylarda bütün səhiyyə sistemində olduğu kimi təcili yardımın yükü də xeyli ağır idi. Belə ki, ilk öncə deməli özündə narahatçılıq hiss edən hər bir insan ilk öncə təcili yardıma müraciət edirdi. Bu da yük düşürdü təcili yardımın üzərinə. Təcili yardım bildiyimiz kimi tək koronavirus xəstələri ilə məşğul deyildi. Digər səbəblərdən də təcili yardıma müraciətlər daxil olurdu. Bütün dünyada olduğu kimi bizim ölkəmizdə, yəni bu qəfil bir hadisə olduğuna görə bizim səhiyyədə bu vəziyyətə tam hazır deyildi. Ona görə bəli, bir sıra çətinliklər yarandı. Onu qeyd edim ki, pandemiya başlayan aylarda təcili yardıma müraciətlərin sayında xeyli artım müşahidə olundu. Belə ki, gün ərzində, yəni biz hesabatları toplayırıq, sutqalıq, gün ərzində təcili yardımın icra etdiyi çağırışların sayı 2500-2600-ə qədər artmışdı. Amma onu da qeyd edim ki, təcili yardıma daxil olan zənglərin sayı 10 minə çatırdı. Yenə bayaq qeyd etdiyimiz kimi, yəni həm çağırış verən, həm də ki, özündə bir narahatçılığa şübhəsi olan şəxs bu şübhəni aradan götürmək üçün mütləq təcili yardıma müraciət edirdi. Lakin sonralar yay aylarında Səhiyyə Nazirliyinin təşəbbüsü ilə bu prosesə poliklinikalar cəlb olundu və poliklinikalar cəlb olunduqdan sonra təcili yardımın yükündə biraz yüngüllük hiss olundu. Yəni, ilkin müraciətlər artıq sahə həkimlərinə olunmağa başladı. Yüngül xəstələrin müalicəsi ilə və eyni zamanda müayinə materialının götürülməsi ilə sahə həkimləri məşğul oldu. Və bu zaman təcili yardımın yükü azalaraq təcili yardım sırf öz işi ilə məşğul olmağa başladı. Yenə buna baxmayaraq bildiyimiz kimi ikinci dönəmdə, ikinci dalğa deyilən bir dönəmdə yoluxma sayı həddindən artıq artdı, pik səviyyəyə çatdı. Yəni, ölkəmizdə hətta siz özünüz də bilirsiniz ki, gün ərzində yoluxmanın sayı 5000-ə qədər gəlib çıxmışdı və hətta elə günlər olurdu ki, onu da aşırdı. 6000 üzərində idi. Bəli. Və bu zamanda bəzən səhiyyədə deməli, bəzi problemlər yarandı, yəni stasionarda olan çarpayı sayılarının məhdudluğu ilə yaranan problemlər və bu da təcili yardımın işindən yan keçmədi. Yəni, təcili yardım gedir ünvana, ağır bir xəstəni hökmən xəstəxanaya yerləşdirmək lazım idi, lakin stasionarda çarpayı məhdudluğu var idi. Bu da təcili yardımın işində bəzi nöqsanlar. Mən onu, yəni, sırf təcili yardımın nöqsanı saymıram. Çünki həddindən artıq çağırışların çox olması, yoluxma sayının çox olması, təcili yardıma müraciətin çox olması bunlar hardasa təcili yardımın işinin yüklənməsinə gətirib çıxartdı. Amma həmin dönəmdə də bu təcili yardım iş yükü artdığına görə, səhv etmirəmsə, əlavə işçilər, işçi sayı genişləndirildi, eyni zamanda texniki cəhətdən də artırılma həyata keçirildi, elə deyil? Bəli, demək olar ki, həmin ötən il təcili yardımda istər həkimdən tutmuş texniki heyətə kimi heç kim məzuniyyətə getmədi və biz öz daxili hesablarımız nəticəsində çalışırdıq ki, bu çağırışların icrasını qarşılayaq.
Bir de eğer onu da qeyd edim ki, eyni zamanda biz bu ikinci dalga mövsümündə eyni zamanda vətən müharibəsinə də təsadüf elədi. Bu da təcili yardımın müəyyən bir əməkdaşının ön cəbhədə yaralı əskərlərimizə xidməti, bu da təcili yardımın işində biraz problemlər yaratmalı. Lakin biz çalışırdıq ki, öz işimizin öhdəsindən layiqincə gələk, yəni bacardığımız qədər çağırışları yerinə yetirməyə, deməli bu işin öhdəsindən gəlməyə çalışırdıq. Nuridə xanım, bəli, qeyd edirsiniz ki, bütün potensialınızı ortaya qoydunuz pandemiya dövründə. Maraqlıdır ki, dünya təcrübəsində də, Azərbaycan təcrübəsində də pandemiya fövqəl bir hadisə idi. Azərbaycanda təcili tibbi yardımla bağlı həmin dövrdə, düz pandemiya dövründə davam edir. Hansı boşluqlar özünü büruzə verdi? Ola bilməz ki, təbii ki, bunun düz potensialınızı tam olaraq ortaya qoymuşsunuz, amma yəqin ki, hansısa çatışmayan cəhətlər var idi və biz onları eşitmək istəyirik. Hansı problemlər özünü qabarıq şəkildə büruzə verib ki, onlar indi həll olunmalıdır? İnsan özündə bir əlamət hiss edirsə, təcili yardımı çağırır və artıq bu demək deyil ki, bu hökmən koronavirusdur. Təcili yardım həkimi müayinə edir, ehtiyac varsa müayinə materialı götürür və sahə həkiminə məlumat verir. Artıq həmin xəstənin evdə müalicəsi ilə sahə həkimi məşğul olur və ehtiyac olarsa stasionara yerləşdirilir. Və çağırışların azalması əlbəttə təcili yardımın yükünü azaltdı və təcili yardım mən düşünürəm ki, yəni narazılıqlar şikayət olan zaman ilk öncə bizə gəlir çatır o şikayətlər, biz onu araşdırmağa başlayırıq. Yəni son vaxtlar belə şikayətlər demək olar ki, tamamilə azalıb. Şikayətlər sizə gəlib çatırsa elə siz buna keçid vermiş oldunuz. Daha çox şikayətlər yəni gecikmə ilə yanaşı nə ilə bağlıdır? Başqa hansı şikayətlər daxil olur? Elə bunu deyəsək. Onu qeyd edim ki, biz vaxtaşırı olaraq tək indi bu pandemiya dövründə yox, ümumiyyətlə son dövrdə bizim növbənin məsul həkimləri icra olunmuş ünvanlarla əlaqə saxlayırlar, sorğular aparırlar. Demək olar ki, əhalinin əksəriyyət hissəsi təcili yardımdan razılığını bildirir. Çünki mən fikirləşirəm ki, insanın ən ağır dövründə gecə, gündüz, fərqi yoxdur, günün istənilən saatında, onun o vəziyyətində ünvanına qədər həkim gəlirsə, ona yardım edib vəziyyətdən çıxardırsa, əhalimiz də şükür Allah bunu yəni başa düşürlər, öz minnətdarlığını bildirənlər daha çoxdur. Nuridə xanım, bir digər istiqaməti sizinlə danışmaq istəyirik. Koronavirusla bağlıdır, vaksinasiya ən son çarə, ümidimiz vaksinlərədir. Azərbaycanda yanvarın 18-dən vaksinasiya prosesi başladı və ikinci artıq mərhələdə biz gördük ki, vaksin olanlar da oldu. İlk tibb işçiləri cəlb olundu vaksinasiyaya, siz də tibb işçisisiniz. Vaksin vurdurmusunuz mu? Necə hiss edirsiniz özünüzü? Bəli, siz düz qeyd etdiniz. Yəni, yanvar ayının 18-i artıq təcili yardımda da vaksinasiya başladı. Qeyd edim ki, yanvar ayının 18-i başlayıb, 19-u mən özüm vaksinasiya olunmuşam. İlkin simptomlarınız necə idi? Demək olar ki, məndə heç bir simptom hiss eləmədim. Biz işçilərimizin çox hissəsini, çox az bir qismi bizdə vaksinasiya olunmadı. O da hansılar ki, çox yaxın vaxtda koronavirus xəstəliyinə tutulub sağalmışdılar həmin şəxslər. Bir də yanaşı xəstəliyi hansı ki, vaksin olunmağına əks göstərişdir həmin işçilər. Amma əksəriyyət işçilərimiz vaksinasiyadan keçdi. Heç bir ciddi biz narahatçılıq müşahidə etmədik. Mən onu qeyd edim ki, yəni, mən düşünürəm ki, bəzən sosial şəbəkələrdə bu fake videoların yayılması əhalidə bir çaşqınlıq yaratdı. Yəni, əvvəla bir həkim kimi, sonra da ilk başlanğıcda vaksinasiya olunan bir insan kimi mən tövsiyə edərdim, hətta öz yaxınlarıma da həmişə tövsiyə edirəm ki, vaksinasiya olunmaq mütləqdir. Yəni, əks təsir nə hiss eləyə bilər vətəndaşlar? Əks təsirlərini hansı var? Yəni, bildiyimiz bundan əvvəldə peyvəndlənmə prosesi müxtəlif xəstəliklərə görə aparılır. Yəni, oxşarmı bir əks təsirləri var və yaxud bu xəstəliyə görə əks təsirləri də mi dəyişir? Ümumiyyətlə, vaksinasiya nədir? Həmin virusun və yaxud mikrobun öldürülmüş variantda orqanizmə yeridilməsi. Ola bilər, yəni bu da mütləq deyil hamıda olsun. Biz öz işçilərimizdə də müşahidə etdik. Yüngül, 1-2 gün yüngül simptomlar. Bəzi işçilərdə baş ağrısı, bəzi işçilərdə yüngül əzəl ağrısı, o da yenə qeyd edirəm, 1-2 gün və ötüb keçir.
Yəni, vaksinasiya olunsa insan daha güvənli gəzir. Yəni, vaksinasiya olunmaq o demək deyil ki, 100% xəstələnməyəcək həmin insan. Və vaksinasiyadan sonra bir müddət gözləməlisən. Bəli. Bir ikinci mərhələdə də artıq peyvənd olmalıdır. Həkimlər qeyd edirlər ki, 1-2 ay müddətində mən səhv eləmirəmsə, o dönəm seçməlidir. Səhv etmirəmsə, fevralın 16-sı əslində sizin 28 gününüz tamam olur. Çünki yanvarın 19-u başlamışsınız və siz artıq ikinci dozanı vurduracaqsınız. İkinci dozanı vurduracaq. Birinci doza demək olar ki, bütün işçilər birinci dozanı aldılar. İkinci dozanı gözləyirik. İkinci doza olunacaq. Yəni, vaksinasiya olunmaq, yəni, bayaq qeyd etdiyim ki, o demək deyil ki, həmin şəxs xəstələnməyəcək. Əgər xəstələnərsə belə, çox yüngül simptomlarla, bəzən ola bilər ki, təsadüfü müayinə nəticəsində aşkarlana bilər. Ümidə xan, birinci doza ilə ikinci doza arasında 28 gün keçməlidir və siz hazırda bu ərəfədəsiz, belə deyə bilərik. Siz hazırda yoluxa bilərsinizmi? Mən yoluxa bilərəm, amma əsas orqanizmdə antitel yaranır ikinci dozadan sonra. Ona görə bu dönəmdə insan özünü yenə qorumalıdır. Ümumiyyətlə, hər zaman qorunmaq lazımdır. Amma artıq ikinci dozanı alandan sonra daha güvənli olursan ki, yoluxsan belə simptomsuz və yaxud cüzi simptomlarla həmin xəstəliyi keçirəcək. Təxminən ikinci dozadan sonra neçə ay artıq özünü insan güvənli hiss eləmədi, neçə müddət? Deyilənə görə, yəni ki, 6 ay müddətində tam olaraq bədəndə həmin antitellər, anticisimlər qalır və tam güvənli qalmaq olar 6 ay müddətində. Nurdə xanım, vaksinasiyadan sonra çağırışların sayında azalma oldu, yoxsa hələ vaksinin effektivliyi bilinsin, sonra azalmaya bu təsir göstərəcək? Ümumiyyətlə, çağırışların sayında azalma müşahidə olunub, amma vaksinasiyadan sonra bəlkə də psixoloji cəhətdən artıq insanlar özünü daha güvənli hiss edirlər və nisbətən azalma bir az da müşahidə edirik biz. Son bir sualı ünvanlayacağım sizə. Vaksinin təsirindən özünü pis hiss eləyib, zəng edən olub mu heç? Onu yaxşı qeyd etdiniz. Biz hansı ki poliklinikalarda vaksinasiya olunurdu, biz o zaman düşünürdük ki, biz ehtiyatda təcili yardım briqadası saxlamalıyıq. Çünki anafilaktik şoklar bildiyimiz kimi ildırımvari gedir. Amma mən sizi inandırım ki, hələ o briqadaya ehtiyac olmadı. Çox gözəl, inşallah həqiqətən də lazımi effektləri biz görərik, belə davam edər, çağırışların sayı azalsın, yoluxanların sayı azalsın. Biz sizə çox təşəkkür edirik və işlərinizdə sizə uğurlar arzulayırıq. Siz sağ olun. Təşəkkürlər, çox sağ olun. Bəli, qeyd eləyək ki, studiyamızın qonağı Bakı Şəhəri Təcili Tibbi Yardım Operativ və Əməliyyat İşləri üzrə Baş Həkimi Muavini Nuridə Fərzəliyeva idi. Biz təcili tibbi yardıma çağırışların kəskin azalması istiqamətində söhbət apardıq. Eyni zamanda vaksinasiya ilə bağlı da suallarımız var idi, ünvanladıq, qonağımız cavablandırdı. Və əsas məsələ odur ki, artıq fidan biz görürük ki, həm çağırışların sayı azalıb, az əvvəl Nuridə xanım da qeyd elədi, rəqəmlər də aşağı düşüb və görünür, biz yavaş-yavaş normallaşırıq, normal dövrə əvvəlki vaxtımıza qayıdırıq. Çünki artıq məhdudiyyətlərin mərhələli şəkildə aradan qaldırılması, eyni zamanda həyatın əvvəlki axırına qayıtması onu göstərir ki, çox az qalıb post-pandemiya dövrünə, deyə bilərik. Və biz iş vaxtını elə iş vaxtı ərzində gələn xəbərlərlə davam etdiririk. Fevralın 12-sində Respublika Fənn Olimpiadalarının şəhər mərhələsi başa çatıb. Bakı Şəhər üzrə Təhsil İdarəsindən verilən məlumata görə 3 gün davam edən Olimpiadaların şəhər mərhələsində paytaxt üzrə 5488 şagird iştirak edib. İmtahanlar barədə isə daha ətraflı Bakı Şəhər üzrə Təhsil İdarəsinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Bəşarət Məmmədovun açıqlamasını ekranlara gətiririk. Məktəblilər riyaziyyat, informatika, fizika fənləri üzrə 150 dəqiqə, biologiya, kimya, coğrafiya, Azərbaycan dili və ədəbiyyatı, eləcə də tarix fənləri üzrə isə 90 dəqiqə ərzində biliklərini sınayıblar. Respublika Fənn Olimpiadalarının şəhər mərhələsinin nəticələri yaxın günlərdə açıqlanacaq. Bu mərhələdə uğur qazanmış şagirdlər olimpiadanın növbəti mərhələsində iştirak etmək hüququ qazanacaqlar. Olimpiadaların Bakı şəhər mərhələsi paytaxtdakı 18 imtahan mərkəzində təşkil edilib. Olimpiadalar Binəqədi rayonu üzrə 3 və 270 76, Nərmanov rayonu üzrə 36 və 47, Nəsimi rayonu üzrə 54 və 46, Nizami rayonu üzrə 229 və 32, Qaradağ rayonu üzrə 139, Sabunçu rayonu üzrə 96 və 271, Suraxanı rayonu üzrə 114, Hətayi rayonu üzrə 138 və 245, Xəzər rayonu üzrə 124, Pirallahı rayonu üzrə 235,
Yasamal rayonu üzrə 18, Səbai rayonu üzrə isə 189-190 nömrəli tam orta məktəblərdə keçirilib. Olimpiadaların təşkil edilməsi, istedadlı uşaqların aşağı çıxarılması, məktəblərin beynəlxalq olimpiadalarda uğurlu çıxışlarının təmin edilməsi, şagirdlərdə fənlərə olan marağının artırılması, onların rəqabət mühitində öz bilik və bacarıqlarını nümayiş etdirmələrinə imkan yaradılması məqsədlərinə xidmət edir. Onu da qeyd edək ki, son illərdə Azərbaycanda olimpiada hərəkatına yetirilən diqqətin nəticəsidir ki, istər ölkə daxili, istərsə də beynəlxalq olimpiadalarda Azərbaycan məktəblərinin uğurlarının sırası kifayət qədər artmışdır. Elə şagirdlərdən, tələbələrdən, təhsildən söz düşmüşkən, onu da deyək ki, karantin rejimi yumuşaldılması ərəfəsində ən çox gözlənilənlərdən biri o idi ki, məktəblər nə vaxt açılacaq. Bu proses artıq başlandı fevralın 1-dən və fevralın 15-dən, yəni üzümüzə gələn 1-ci gündən artıq 5-ci, 9-cu siniflər üzrə Bakı, Sumqayıt və Abşeron rayonlarında şagirdlər məktəblərə gedə biləcəklər, yəni əyani tədris bərpa olunur. Bu da təbii ki, yollarda sıxlığa, küçə və prospektlərdə sıxlığa gətirib çıxara bilər. Bu olmasın deyə, baş verməsin deyə Bakı Nəqliyyat Agentliyinin bir müraciəti var və qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Mayıs Ağayev ayrıb 24-də açıqlama verib, onu indi izləyəcəyik. Xüsusi karantin rejimi çərçivəsində fevralın 15-dən ali məktəblərdə praktik əyani, orta məktəblərdə isə 5-9-un sinif şagirdlərinin tədris prosesinin başlayacağını nəzərə alaraq, küçə və prospektlərdə, xüsusilə də təhsil məsələlərinin qarşısında sıxlıqların yaranması istisna edilmir. Bu səbəbdən də hərəkət iştirakçılarına anlayışlı olmağı, yol hərəkəti qaydalarına, xüsusən də avtobus zolaqlarının tələblərinə, dayanma durma və parklanma qaydalarına ciddi riayət etmələrini tövsiyə edirik. Mövcud pandemiya şəraitində müntəzəm və ekspres xətlər üzrə avtobusların sərbəst hərəkətinə şərait yaradılması xüsusilə əhəmiyyət kəsb edir. Övladlarını şəxsi nəqliyyat vasitəsilə məktəbə aparan valideynlərdən xahiş edirik ki, təhsil müəssisələrinin ətrafında avtomobillərini qadağan olunan yerdə park edib, digər hərəkət iştirakçılarına maneə yaratmasınlar. Bu cür hərəkətlər inzibati məsuliyyət yaratmaqla yanaşı, yollarda süni sıxlığa səbəb olur. Nəticədə digər hərəkət iştirakçıları, ən əsası da ictimai nəqliyyatdan istifadə edənlər, o cümlədən müəllimlər işə gecikmələrlə çatırlar. Məlumat üçün bildirir ki, gündəlik xəttə çıxan avtobus sayının sərnişin tələbatında ehtimal olan artıma uyğun tənzimlənməsi, eləcə də pik saatlarda ehtiyat avtobusların zəruri istiqamətlər üzrə cəlb olunması üçün Bakı Nəqliyyat Agentliyi tərəfindən müvafiq tədbirlər həyata keçirilməkdədir. Bəli, biz ənənəvi olaraq elə dərslərdən öncə hər dəfə biz bunu sentyabrın əvvəlində belə bir açıqlamanı şahid olurduq, amma pandemiya səbəbindən artıq dərslər sentyabrda deyil, fevralda açılır, yəni məlum məsələ. Düzdür, hər dəfə bu açıqlamaları, bu cür açıqlamaları ekranlara gətirir, amma təbii ki, biz yenə də gördüyünüz mənzərə ondan ibarətdir ki, dərslər açılan vaxtı xüsusən səhər saatlarında bir pik həd yaşanır və sıxlıq yaşanır, tıxac olur və təbii ki, bu cür xəbərdarlıqla düşünmürəm tıxacların aradan qaldırılsın. Bunun üçün xüsusi layihələrə ehtiyac var, bunun üçün qonşu ölkələrin təcrübəsini götürməyə ehtiyac var. Həm şagirdlər üçün ayrıca bursların ayrılması bu cür ola bilər və yaxud məsələn Türkiyə təcrübəsinə getsə, ayrıca avtobuslar üçün ayrı xətt salınması bu cür tıxacların qarşısını ala bilər. Amma bildiyim qədərilə agentlikdə bu cür oxşar layihələr var, amma hələ reallaşdırılmasında bir problemlər müəyyən yəni tərəddüdlər yaşanır. Xüsusilə sənin qeyd elədiyin bu avtobuslarda beynəlxalq təcrübədə mənim marağımı ən çox çəkən olur ki, bu saatda burada olmalıdırsa avtobus, həmin saatda da gəlib orada dayanır. Hı. Sən o avtobusa qaçırdınsa bir daha ona minə bilmirsən, istifadə edə bilmirsən ondan. Hər halda ümid edirik ki, Azərbaycanda da biz bunun nə zamansa reallaşa biləcəyini görərik. Bu şagirdlərin artıq məktəbə getməsi ilə bağlı vəziyyət isə birinci gündən artıq görərik ki, bu sıxlıq necə yaşanır və bunun qarşısını almaq üçün hansı tədbirlər və yaxud hansı tədbirlər görülürmü, görüləcəkmi? Mən düşünürəm ki, biz oxşar bir mənzərəni görəcəyik. Çünki hər kəsin şəxsi avtomobili yoxdur ki, övladını şəxsi avtomobilinin gətirsin və xüsusən də çağırışlarda, dövlət yol polisinin çağırışlarında olur ki, ictimai nəqliyyat vasitəsi ilə üstünlük versinlər, ictimai nəqliyyatla gətirsinlər. Amma ictimai nəqliyyatın özü də neçə saatlarla tıxacda qalır. Yəni, məsələ daha çox avtomobil növünü seçməklə deyil, yoldakı sıxlığın səbəblərini aradan qaldırmaqdır. Bu cür layihələr düşünürəm ki, ortaya qoyub müzakirə olunmalıdır. Təbii ki. Və biz öz
işimizə, efirimizə davam edirik. Az əvvəl Nuridə xanımla danışdıq, vaksinasiyadan söhbət də açdıq. Nuridə xanım qeyd etdi ki, vaksin olunmaqda heç bir qorxu olmamalıdır insanlarda. Öz təcrübəsini bizimlə bölüşdü, amma yenə də xüsusilə yaşlı insanlarda bu qorxu var ki, vaksin vurdursam birdən özümü pis hiss edərəm və yaxud mənim səhhətimdə hansısa ciddi bir problemlər də yarana bilər. İndi bununla bağlı müxtəlif təbliğat işləri də görülür ki, insanlarda vaksinasiyaya qorxu olmasın. Çünki dünya təcrübəsində də görülüb ki, peyvəndləmə uzun əsrlərdən bəri olan bir şeydir və bu, əgər pis bir həqiqətən də virus varsa, bunun qarşısını almaq üçün yeganə ən optimal variant vaksinasiyadır. Əslində, bu qorxunun bir səbəbdə, bir təməlli də koronavirus ortaya çıxanda yaranmışdı ki, əslində bu bir oyundur. Oyuna, yəni koronavirusun bədənə çip yerləşdiriləcək. Bəlkə bunun nəticəsində hələ də bu cür narahatlıqlar var. Biz təbii ki, biz bu müzakirəni eləyirik, amma işin mütəxəssisləri daha yaxşı bilər deyə və studiyamızın qonağını təqdim etmək istəyirik. Psixoloq Aytən Əliyeva bizimlədir. Aytən xanım, xoş gəlmiş, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Aytən xanım, bir psixoloq kimi sizə bugün peyvəndləmədən qorxaraq müraciət edənlər varmı və hansı fikirləri, hansı əsaslandırmaları var o şəxslərin? Çox gözəl mövzuya toxunmuşsunuz. Bugünkü gündə vaksinasiya problemi daha çox yaşanır. Necə ki, pandemiya yeni informasiya kimi insanlara gəlmişdi və bu vaksinasiyada yeni informasiya olduğuna görə müəyyən dərəcədə qorxu yaradır. Gəlin baxağın, yeni informasiyalar hər zaman anlaşılmayan olur. Yeni olduğu üçün onu araşdıranacan, onu anlayanacan, qavrayanacan insanlar müəyyən bir proseslərdən, psixoloji proseslərdən keçirlər. Bu psixoloji proseslər hansıdır? İnamsızlıq, onun mənə təsiri necə olacaq, hamının dedikləri nədir, hamı edəcəkmi, etməyəcəkmi? Yəni, bu proseslər insan psixikasına təsir edən amillərdir. Hansı ki, dezinformasiyalar var. Necə ki, biz informasiyanı doğru qəbul edirik və dezinformasiyanı da doğru qəbul etmiş oluruq. Baxın, bir insan əgər bu informasiyanın yeniliyini, necə ki, pandemiya gələndə bu nə xəstəlikdir, hansı ki, qripin bir növüydür o da, biz bilirik ki, sadəcə ağır bir növüydür, amma yenə də yeni bir növü olduğuna görə o informasiyanı qəbul edənə kimi ətraf aləmə baxır, özünün təfəkkürünə baxır və o informasiyanı həm doğru cəhətdən, həm dezinformasiya kimi qəbul etməyə başlayır. İndi baxalım onların yaş dövrlərinə. Təbii ki, hər bir insanın fərdi psixoloji xüsusiyyətləri var və yaş dövrləri var. Və hər bir kəs öz yaşına uyğun bu informasiyanı qəbul edəcək. Məsəl üçün, yeniyetmələrin informasiyanın qəbul etməsi daha asandır. Nəinki müəyyən orta yaşdan yuxarı və yaxud da yaşlı insanların informasiyanı qəbul etməsinə baxaq. Onda belə nəticə çıxarar ki, orta yaşlı insanlar daha çox qorxu ola bilər. Bəli, yaşlı insanlarla yeniyetmələrin arasında olan orta yaş dövrü daha qorxunu qəbul edirlər, daha dezinformasiyanı qəbul edirlər, tərəddüdlü şəkildə də qəbul edirlər. Məsəl üçün, uşaq və yeniyetmələrdə informasiyanı o qədər də araşdırmırlar. Gələn yeniliyi araşdırmırlar o qədər də. Amma orta yaş dövrü, gənclikdən başlayaraq orta yaş dövrünə artıq informasiyanı araşdırmağa başlayırlar. Niyə mən etməliyəm? Nəyə görə başqa qripin növlərində mən bu vaksinasiyanı etmədim, amma bunda etməliyəm? Bəlkə bu bir oyundur dediyiniz kimi. Necə verirsiniz olaraq, Aytəxan? Təbii ki, müəyyən yaşlarına və onların verdiyi sualları onun təfəkkürünə uyğun cavablandırırıq. Əgər hamının etdiyi yox, sənin nə etdiyinə baxaq, sənin nə istədiyinə baxaq, sənin orqanizminin qəbullanmasına baxaq. İnsanlar var ki, patoloji xəstəlikləri var və bu patoloji xəstəliyə görə o vaksinasiyanı qəbul etməkdən qorxurlar. İnsanlar var ki, patoloji xəstəliyi də varsa, amma əksinə sevinirlər ki, bu vaksinasiya bəlkə o patoloji xəstəliyini də götürə bilər. Görürsünüz, eyni yaşda müxtəlif fikirli insanlar da olurlar. Və bununla biz onlarla işləyərkən onların təfəkkürünə baxmalıyıq, onların qavrayışına, onların yaşayış mühitinə baxmalıyıq. İnsanın özünün qorxuları varsa, özünün fərdi qorxuları, təbii ki, bu vaksinasiya problemi də o qorxuların üzərinə gələcək.
daha da onu qorxudacaq ki, adicə dərman içən xəstələr var ki, dərman içməkdən adi tablet qadır. Gündəlik həyatda vitamin olsun və yaxud da qızdırma dərmanı olsun, ondan da qorxanlar var. Tabletkanı da qəbul edərkən qorxu yaşayırlar. Onun kökündə dayanan başqa qorxular var. Bəli, onun kökündə dayanan, onun təfəkküründə olan problemlərdir, onun öz qorxularıdır və bu vaksinasiya və yaxud da yeni pandemiyada yeni informasiyalardır ki, onda yeni qorxuların yaranmasına səbəb olur. Və belə insanlar da get-gedə başqalarına təlqin edərək bu dezinformasiyanı yaymağa başlayırlar. Və təbii ki, ailədə biri bundan qorxursa, bunu qəti şəkildə qəbul etmirsə və ailədə o həmin insan avtoritetdirsə, təbii ki, heç kəsə də imkan verməyəcək. Və bu ailədən çıxan şəxs hərənin öz cəmiyyəti var axı, hərənin kiçik bir kütlələrdədirlər və orada da bu informasiyanı yaymağa başlayacaq. Və beləcə də flankəs belə deyir, flankəs başına gəlib, başına gəlməyib, sadəcə böyüdürlər, şişirdirlər və bu informasiyalar da düzgün olmayaraq insanlara yayılır, müəyyən qorxular yaradır. Ya, bizdə belə bir şey var, ağızdan ağıza yayılır, bəzən biz bunu doğru informasiya alırıq. Ayrı bir xəstəlikdə olsun, flankəs bunu edib, bəlkə yaxşıdır götürüb, həmin təcrübəni öz üzərimizdə tətbiq edirik və hər dəfədə yəni müsbət nəticə vermir, çünki insan individualdır. Və bu məsələdə də məlum məsələ, hər kəs psixoloqa müraciət edə biləcək səviyyədə deyil. Yəni insanlar bəs bu düşüncəni atmaq üçün nə etməlidir? Bir anlıq özünlərini analiz etməlidirlər, öz fizioloji və psixoloji durumlarını və ətrafı analiz etməlidirlər bu situasiyada. Baxın, pandemiya gələndə hər bir insan, gəlin belə götürək də, çox insanlar bunun daşıyıcısıdır. Demək olar ki, biz hamımız daşıyıcıyıq. Amma hamı öldü mü? Hamı xəstələnib ağır dərəcədə keçirdi mi? Hamı qorxdu mu? Eləsi var, ayaq üstə keçirdi. Eləsi var ki, doğrudan da çox pis xəstələnərək daha ağır vəziyyətə düşdü. Bu insanın fərdi psixoloji xüsusiyyətlərinə və fərdi orqanizmindən asılıdır. Hər bir insanın qəbul etməsi var. Orqanizmin qəbul etməsi var, psixikasının qəbul etməsi var. Və biz nə etməliyik? Bu hamıya aşılanası bir şey deyil. Hamıya qorxu gətirən bir şey deyil. Birinci növbədə analiz etmək lazımdır. Kimlərə vurulur bu? Həkimlərə birinci vuruldu. Ondan sonra müəyyən yaşlı insanlara və müəyyən dövlət işçilərinə birinci vurulmağa başladı. Bu vaksinasiya onlardan başladı. Yəni, kimlərə? Dövləti qoruyan, həkimlər, insanların sağlamlığını qoruyan. Deməli, bu insanlara birinci vuruldu ki, onlar daha çox xəstələrlə təmasladılar. Onların sağlamlığı daha önəmlidir. Və bizə həkimlər lazımdır. Biz həkimlərimizi itirməməliyik. İnsanları sağaltmaq üçün həkimlərə ehtiyac var. Ona görə də birinci həkimlərə vuruldusa, deməli bu gözəl bir şeydir ki, insanı sağlam saxlayır. Deməli biz özümüz də buna gedə bilərik. Gəlin belə götürək, vaksinasiya peyvənd elə bir şeydir ki, o demək deyil ki, sən xəstələnməyəsən. Təbii ki, sən xəstələnə də ola bilsin koronavirus da tutasan, başqa bir xəstəlik də tuta biləsən. Sadəcə ağır dərəcədə olmayacaq, bu onun qarşısını alacaq müəyyən dərəcədə. Və müəyyən dərəcədə sənin artıq peyvənd olunmuş vəziyyətdə sən hansısa bir ölkəyə gedəndə bu infeksiyanın az miqdarda tutmasına səbəb olacaqsan. Və bir şey deyim, uşaq anadan olanda da zaten ona peyvənd vurulur. Nə peyvənddir? Çoxu bunu araşdırır mı analar? Və yaxud da müəyyən yaş dövrlərində sarılığa qarşı, qızdırmaya qarşı, müəyyən xəstəliklərə qarşı peyvəndlər olunur. Analar həmən uşaqlarını aparırlar. Niyə görə? Ona görə ki, burada uşağın bir insanın sağlamlığından söhbət gedir. Bir müəyyən xəstəliklərin qarşısının alınmasından söhbət gedir. Və bu vaksinasiyada bütün dünyaya gətirilibsə, deməli, bu bir koronavirusun, COVID-19 xəstəliyinin qarşısının alınması və infeksiyanın daha çox yayılmaması və ağır dərəcədə keçirilməməsi üçündür. Bunu anlamaq, dərk etmək lazımdır. Anlayandan sonra insanlar çox rahat da qəbul edəcəklər. Aytəxan xanım, qeyd elədiniz ki, əgər vaksindən bir şəxs qorxursa, bunun kökündə dayanan başqa qorxular var. İnamsızlıq artıq kök salıbsa, onun heç kimə, heç nəyə də inamı olmayacaq. Təbii ki, bəzən olur ki, bir insan müəyyən həkimləri gəzir hansısa başqa bir xəstəliklə. Heç bir nəticə görmürsə, artıq müəyyən dərəcədə həkimlərə və səhiyyəyə heç bir inamı qalmayacaq. Nə etmək? Təbii ki, o inamı bərpa etmək olur mütəxəssisə müraciət edərsə. Əgər doğru nəticə görərsə hər bir insan, o doğru nəticənin əsasında da müəyyən dərəcədə inamı bərpa olunacaq. Sırf Azərbaycan təcrübəsində təhlil eləsək bəs? Azərbaycan təcrübəsində təbii ki, bu çox hallarda görsənir. Məsəl üçün, bizə müraciət eləyən xəstələr nəinki psixoloqlara, hətta başqa həkimlərə müraciət eləyəndən sonra gəlirlər. Mədəm ağrıyırdı, dedi, get psixoloqa və
yaxud da ürəyim ağrıyırdı, hələ də ürəyim ağrıyır, heç bir nəticə olmadı və bu xəstəliklər yığılaraq mənim psixikamı pozdu deyərək gəlirlər. Və bir neçə psixoloqu, psixiatrı, nevropatoloqu gəzəndən sonra birində kök salırlar və inam yaranırsa həmin insandan işi aparırlar və təbii ki, birinci növbədə iş təfəkkürlə başlayır, insanın təfəkkürü ilə, psixikası ilə. İnamsız halda da yəni, o vaksini vurdurmaq, yəni bir insan bir şey inanırsa, onun nəticəsini də görər, amma inanmırsa, onun nəticəsini görməyəcək. Adicə psixoloji başqa formada üzə çıxacaq. Bəli, adicə psixoloji məsləhətlərdə mən sizə deyim ki, konsultasiyalarda belə inamsız gəlirsə, valideynin təhriki ilə, kiminsə təhriki ilə o psixoloqa müraciət edirsə, İnam yoxdursa, onun heç bir nəticəsi olmayacaq. Hər bir işimizdə inam olmalıdır. Terapiyaları 5 nəfərin, 5 psixoloqun, 5-i də eyni anda öyrənə bilər. Amma yanaşma təbii ki, müxtəlifdir. Bu pandemiya dövründə biz təbii ki, vaksinasiyanın qorxusundan danışdıq. Ümumiyyətlə, bu pandemiya dövrünə nəzər yetirdikdə, bu pandemiya da insanların psixologiyasına çox təsir elədi. Baxın, məsələ, biz öz ölkəmizdən götürsək, belə ki, fərdi olaraq özümüzdən götürsək, müəyyən mərhələlərdə biz məhdudiyyətə getdik. Vəziyyətin ağırlığı, ciddiliyi, yəni qorxu bir yana, bir də insanların bu pandemiyadan sonra məhdudiyyətlərin artıq mərhələli şəkildə yumşaldıqdan sonra sanki əvvəlki vəziyyətə qayıtmaqda çətinlik çəkirik. Adaptasiya problemi yaşayırıq. Gəlin belə götürək, yenə deyirəm, yeni informasiya gələndə insan başqa bir informasiya adaptasiya olub, uyğunlaşıb, artıq psixikasını rahatlayır. Və bir neçə müddətdən sonra yeni informasiya gələndə artıq ona adaptasiya ola bilmir. Çünki hələ bunun təsirindən çıxmayıbdır. Bizdə də vaksinasiya indigeni gəldiyinə görə biz hələ pandemiyanın tamlığınla dərk etməmişik, tamlığınla adaptasiya olmamışıq, sanki müəyyən dərəcədə adaptasiya olmuşuq və gözləyirik ki, o çıxsın, geçsin, nə vaxt gedəcək. Və müəyyən fikirlər var, tezliklə gedəcək, yox, bu hələ uzanacaq, bu getməyəcək heç vaxt və müəyyən illəri misal gətirirlər. Məsəl üçün, İspan qripi 3 il davam edibdir və çoxu da bununla onu uyğunlaşdıraraq beləcə davam edəcək və heç vaxt etməyəcək. Bəli, daha da pesimistləşirlər. Eləsi də var ki, boş verir, deyir, boş şeydir, gəlin öz həyatımızı yaşayaq. Yəni, adi bir qrip kimi qəbul edərək, nə olacaq, olacaq deyənlər də var. Yəni, əvvəldən də belə qəbul edən insanlar var idi ki, hansı ki, spirtdən, maskadan çox çətinliklə istifadə edirdilər. Halbuki, çox xırda bir şeylərdilər həyatımızda. Elə də böyük bir nə maddiyyət, nə mənəvi cəhətdən belə tələb olunan bir şeylər deyildi o spirtdir, maskadır. Amma buna da yenə də tərəddüdlü yanaşırdılar, boş verirdilər. Yəni, hər bir kəs individual olaraq öz psixikasına uyğun adaptasiya olunur və bu yeni informasiyalara öz psixikasına uyğun yanaşırlar. Aytən xanım, çox sağ olun. Biz də çox təşəkkür edirik. Təşəkkür edirik. Mən təşəkkür edirəm. Siz sağ olun. Sağ olun. Bəli, qeyd edək ki, studiyamızın qonağı psixoloq Aytən Əliyeva idi. Peyvəndləmədən niyə qorxuruq sualına cavab axtarmağa çalışdıq və məncə ətraflı şəkildə suallarımıza cavab tapa bildik. Əslində, Şəhla, bu dövrdə psixoloqların da işi asan deyil, çünki hərə fərdi fikirləri ilə gələ biri peyvənddən qorxurdu. Biri də görürsən, elə psixoloqumuz dediyi kimi deyir ki, peyvənddən canımı qurtarmaq üçün vaksin gəlsəydi, vaksin vurduraq. Virus qorxusundan. Ümid edirik ki, biz də bu vətəndaşlar üçün narahatlıq yaradan məqamlara, qorxu yaradan psixoloji narahatlıq verən məqamlara aydınlıq gətirməkdə yardımcı olduq. İndi sonda biz iş vaxtının birinci hissəsinin sonuna gəlib çatmışıq. Sonda Ağdamın Çulu kəndindən Müdafiə Nazirliyi görüntülər yayımlayıb, o görüntüləri birlikdə izləyəcəyik. Bu kəndinin görüntülərini izləyirik və düzdür. Mütəmadi olaraq biz Müdafiə Nazirliyinin kadrlarını izləyirik. Çünki həmin ərazilərdə hazırda təhlükəsizlik tədbirləri həyata keçirilir. Ağdamda bilirsiniz, Ruhlar şəhəri adlanır və həmin ərazi Kabuslar şəhəri adlanır və bu kadrları da Ağdamın digər ərazilərindən də kadrları görürük. Sözün həqiqi mənasında daş üstündə qalmayır. Ən çox dağıdılan ərazilərimizdən biridir. Ağdam Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilmişdi və gördüyünüz kimi, sən demiş, kadrlarda da hamısı yarım vəziyyətdədir. Qalmayıb. Müzəffər Azərbaycan ordusu həmin torpaqları işğaldan azad edib. İndi bu görüntüləri bütün dünya izləyir, bütün dünya ictimaiyyəti, beynəlxalq ictimaiyyət görür ki, orada hansı vəhşiliklər, hansı cinayətlər törədilib. Növbəti mərhələlərdə burada təbii ki, minalardan təmizləmə olmalıdır. Bu
ərazilərdə infrastrukturun qurulması prosesləri olmalıdır. Yəqin ki, indi Ağdamın Çubuq kəndinin sakinləri də bizim tamaşaçılarımızın sırasında var. Onlar da öz doğma torpaqlarını görürlər. Bu hazırda təqdim etdiyimiz kadrlar çoxlarının elə doğma kəndidir və bu ekranlardan bunu izləyirlər və ümid edirik ki, qısa müddətdə həmin ərazilərdə təhlükəsizlik tədbirləri yekunlaşar və canlı şəkildə şahid olarlar. Həmin ərazilərin şahidi olarlar. Bəli, biz iş vaxtının birinci saatını yekunlaşdırırıq. Növbəti saatda yenə ekranlarda olacağıq. Sizin qarşınızda müxtəlif mövzuları müzakirə edəcəyik. Bizi izləməyə davam edin. Hələlik.